Xarici İşlər Nazirinin müavini Mahmud Məmmədquliyev koronavirusa qarşı peyvənd olunub. 73 yaşlı nazir müavini Kazımov adına bir saylı şəhər poliklinikasında koronavak vaksininin ikinci dozasını qəbul edib. Mahmud Məmmədquliyev real açıqlaması da bildirdi ki, koronavirus sürətlə yayılır və peyvəndlənmə vacibdir. Məsləhətim onlardır ki, qoy vursunlar. Ona görə ki, mən deyə bilərəm ki, bu doğrudan da lazımdır. Lazımdır. İndi baxır da indi kim ola bilsin ki, bir qədər nəsə xəstəliyi zadı var, amma belə sağlam adamlar üçün normaldır. Ona görə ki, lazımdır bunu eləmək. Koronavirus üzü bizi artıq özünüz görürsünüz də. Qeyd edək ki, Azərbaycanda COVID-19'a qarşı vaksinasiya prosesinə yanvarın 18-dən başlanılıb. Hazırda 40 yaşdan yuxarı şəxslərin vaksinasiyası aparılır.